Salam dostlar, xoş gördüyü sizi. Biz yenə də körbucaqdayıq. Və bu gün biz fərqli bir mövzudan danışarıq və sizi bir az qutudan kənar düşünməyə dəvət etməkdir məqsədim bu video ilə. Bütün diktatoralar, o cümlədən Azərbaycandakı olan siyasət rejimi əsasən güc strukturları üzərində qurulub. Bu daxili işlər nazirliyi idi, daxili qoşunlardır, sonra diye Milli Təhlükəsizlik Nazirliyidir və ya adını dəyişiblərlər Dövlət Təhlükəsizlik Xidmətidir DTX. Bu institutlar, bu təşkilatlar Azərbaycandakı siyasi rejimi qoruyub saxlayırlar. Bunların fəaliyyəti iflic vəziyyətinə düşməse, insanların beynində formalaşmış xof heç vaxt yox olmayacaq, orada ilişib qalacaq və insanlarda xof olduqca insanlar siyasət proseslərinə qatılmayacaqlar. Bəs tamam da, biz bu xofu necə aradan qaldıra bilərik? Xofu aradan qaldırmaq üçün biz bu təşkilatların necə fəaliyyət göstərməsini başa düşməliyik. Bunları araşdırmalıyıq, bunları öyrənməliyik. Gəlin çox sadə bir misala baxaq. Təsəvvür eləyin, siz Azərbaycanın Daxili İşlər Nazirisiniz. Sizin əsas məqsədiniz hakimiyyəti qoruyub saxlamaqdır. Hakimiyyəti qoruyub saxlamaq üçün siz İnsanların qalxa biləcəyi, siyasi pransesslərə qatıla biləcəyi bütün ehtimalları nəzərə almalısınız. <coughs> Bu ehtimallar rayonlardan insanlar qalxa bilərlər, kəndlərdən insanlar qalxa bilərlər, rayonlardan qalxsalar nə olacaq, kəndlərdən qalxsalar nə olacaq, bir rayonun fərqli kəndlərindən insanlar qalxsalar nə olacaq, 3-4 rayonda eyni formada, eynən də qalxsalar nə olacaq? Bakının mərkəzində insanlar qaldısa nə olacaq? Bu insanlar birdən Bakının hər yerindən Azadlıq Meydanına axışsa nə olacaq? Baxın, bunların hamısı fərqli ssenarilərdir. Siz Daxili İşlər Naziri kimi bu fərqli ssenarilərə hazır olmalısınız. Əgər sizin 10 nəfərlik heyətiniz varsa, siz rahatlıqla 5-6 ay ərzində 10 nəfərlik heyəti bu 5, 6, 10 fərqli ssenari hazırla bilərsiz. Hər bir ssenarinin özünün də fərqli gedişatları ola bilər. Fərqli ssenarilər ola bilər. Məsəl üçün çox sadə bir misal deyirəm. Əgər hansısa bir rayonun rayonunda etiraz qalxdısa, etiraz başlasa. Əgər insanlar etiraza çıxmamışdan qabaq yolları bağlasalar nə olacaq? o ora polis maşını gəlməlidir. Polis maşını gəlməsə nəcə olacaq? Polis maşını gəlməsi o deməkdir ki, polislər ayaqla gəlməlidirlər. Polislər ayaqla gəlmək üçün texnik olmayacaqsa, deməli ora texniki dəstək olmayacaq. Və ya digəyə görə etiraz aksiyası bir kənəldədə desə O kəndlərdə maşın yolu yoxdursa, biz texnikanı ora necə çıxarardardıq? Texnika yoxdursa, polis gücü çox zəyifdir. Çünki o insanlar xalqın arasına çıxmalıdılar və xalqın arasına da texnikasız çıxmaq həddindən artıq risklidir. Demək istədiyim odur ki, hər bir ssenarinin özünün də fərqli gedişatları ola bilər və 10 nəfərlik heyət bütün bu ssenariləri hazırlatmaq üçün 10 ay kifayət edə bilər, 1 il kifayət edə bilər. Əgər bu heyət 1000dirsə və ya tutaqam ki, deyək ki, biraz da balanca rəqəmdir. 5000dirsə görə bu heyət onda insanları bu fərqli ssenariləri, həmin bu heyəti fərqli ssenarilərə hazırlashtırmaq üçün 20 il bəlkə də zaman lazımdır ki, onlar təsəvvür eləyin 1000 in insanı, 5000 in insanı Bir anlıq bu bunun nə qədər çətin bir proses olduğunu gözünüzün qabağına gətirin. 5000 insanı siz eyni zamanda fərqli-fərqli ssenarilərə -fərqli hazırlaşdırırsınız. Bunun nə qədər çətin olduğunu görə bilmək üçün çəkilən kinoların çəkilmə prosesini gözünüzün qabağına gətirin. en peşekar aktörler bile, 5 aktör, en peşekar 5 aktörü seçsez bir kinonu bir e, necə deyirlər, sete çekebilmirlər. Ne kadar peşekar olsa da. Onlar her defa elə kadrlar olur, bir kadrı belki 50 defaya çekirler. belki de də 100 defaya çekirlər. Elə kadrlar olur, bütün gün ona sərf edirlər. Yəni, bir nefer hele aktörü veya 5 nefer aktörü peşəkar aktyor o hamsızca bir ssenarini həyata keçirməyə cəlb etməy bu qədər çətindirsə, bir də təsəvvür edin ki, 5000 insanı bir ssenariyə hazırlasdırmaq, eyni formada onlar həmin ssenariyə eyni formada hazırlaşmaları, onlara qarşı həmin ssenaridən gələn fərqli ssenarilərə qarşı adekvat reaksiya vermələri söhbət bir nəfərdən getmir ha dostlar. Söhbət 10000 insandan gedir. Bir ssenari hazırlamaq illər tələb eləyir. Ona görə insanların sayı çoxaldıqca seçilən ssenarilərin sayı azalır. Çünki sən artıq bütün ssenariləri nəzərə ala bilməzsən. Bu mümkün deyil və daxili işlər nazirliyində bildiyimə qədər 30-40 minə yaxın heyət çalışır. Və sən 30-40 min heyəti, sən bütün ssenariləri hazırla bilməzsən. İş bölgüsünü ideal bir formada apara bilməzsən. Maksimum Azərbaycan da hansı ssenarilər keçirilib, hər müxalifət hakimiyyətdən icazə alınacaq, mitin keçirməyə biz bir stadiyonda onlara icazə verəcəyik. Həmin stadiyona da necə davranmaq lazımdır? Azərbaycan polisi ona uyğun hazırlandırılıb. Fərqli ideyalı ortalığa çıxsa əgər, həmen bu Daxili İşlər Nazirliyinin fəaliyyəti iflic vəziyyətinə düşür. Baxın, bu gün qarşıma bir video çəkdi. Azərbaycanda feministlər, Azərbaycanda qətli yetirilən qadınlara etiraz olaraq, qadınların qətlən etməsinə etiraz olaraq, daha doğrusu, bir tabut götürürlər və bu tabutun üzərinə həmin qadınların adlarını yazırlar. Dörd qadının adını da səhv etmirəm. Və bu tabutu gətirib kadırda da gördüyünüz kimi qoyurlar Daxili İşlər Nazirliyinin qabağına. Çox da böyük ajitat yaranmadı orada. 1000 anlıq təsəvvür eləyin. Əgər o tabut 1 yox 50 dənə olsaydı. İkinci, əgər o tabutlar yüngül yox ağır olsaydı. Siz həmen polislərin necə gülünc vəziyyətə düşdüyünü təsəvvür edirsiniz? Baxın, bu polisləri gülünc vəziyyətə düşdükcə insanların beynindəki xof dağılacaq. Bu xofu dağıtmağın ən yaxına yolu həmen bu polisləri gülünc vəziyyətə salmaqdır ki, insanlar görsünlər və bunlara ələ salsınlar. Eyni proses Polşada baş verdi. Polşada götürdülər o zaman kommunistlərə qarşı mübarizədə. Divarlara cırtdanlar çəkməyə başladılar. Və polislər başladılar bu cırtdanları divarlardan təmizləməyə və o qədər gülüş vəziyyətinə gəldilər, çıxdılar onlar, gülüş obyektindən çevrildilər. Artıq rejimə qarşı xof hər kəsin beynində öldü. Baxın, bizim qum saatımızın seçməyində də ən əsas fəlsəfə, ən əsas məntiq bundan ibarətdir ki, əgər bu qum saatları yayılsa bütün ölkədə İnandırım sizə. Siz icra başçılarının işçilərini, polis kapitanlarını, polis işçilərini siz həmin bu simvolları silin yerdə görəcəksiniz və xalqın onlara güldüyünü görəcəksiniz. Baxın, o zaman İlham Əliyevi müdafiə edən bu sistemi çökecək və məs o zaman bu sistem dəyişəcək. O zaman xalq qalib gələcək. Baxdığınız üçün təşəkkür edirəm. Videonu paylaşdığınız üçün təşəkkür edirəm.